Azərbaycanda koronavirusa yolxanların sayı yenidən artdı. Belə ki, ötən sutka ərzində 188 yeni yoluxma faktı qeydə alınıb, 115 nəfəri müalicə olunaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında Operativ Qərarçatdan məlumat verilib. Son sutkada koronavirusdan 2 nəfər vəfat edib. İndi də Açölkədəki məmülükdə 36174 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 33576 nəfər müalicə olunaraq sağalıb, 529 nəfər vəfat edib. 2069 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 6384, bu günə qədər isə ümumilikdə 910890 test icra olunub. Xəyaltalıb Ov Baku TV